İkinci qan qrupu olanların insult riskinin daha çox olduğu bildirilib. Bu qan qrupundan olan insanlarda insult riski 16% çoxdur. Birinci qan qrupu olanlarda isə 12% daha azdır. Genetiklərin fikrincə, ikinci qan qrupu olan insanlarda 60 yaşından əvvəl insult riski artır. Tədqiqatda 18-59 yaş arası 17 mindən çox insultdan sağalan və təxminən 600 min nəzarət altında olan xəstə iştirak edib. Gen testi zamanı 2 nəfərdə 60 yaşından əvvəl insult riskinin artması müəyyən olunub. İki xəstədən birində isə bu, qan qrupu ilə əlaqəlidir. Alimlər bu prosesin necə baş verdiyini tam müəyyən etmədiklərini qeyd edib. Science Alert jurnalında dərc olunan məqalədə bunun qan laxtalanması səbəbi ilə baş verdiyi ehtimal edilir. Nəticədə, gənc yaşda olan insan aterosklerozdan daha çox trombozdan əziyyət çəkir.